Eee, Bismillahirrahmanirrahim. 11-ci cüzdəyik dostlar və bu cüzdə Yunus surəsini oxuyacağıq. Yunus surəsinin içərisindəki olan maraqlı praktik ayələri seçib müzakirə edəcəyik inşallah. Yunus surəsini oxumazdan əvvəl qısa bilgi vermək istəyirəm ki, içindəki içəriklər nədir və onun bizə çatdırmaq istədiyi mesaj nədir? Qısacası bunu deyim ki, bu surə tövhid, peyğəmbərlərin vəhi insanlara çatdırması, axirət həyatı, insan Allah qarşısında olan məsuliyyəti kimi mövzulardan bəhs edən bir surədir. Əsas mesajları isə Allahın qüdrəti, yəni insanları tək olan Allaha ibadət etməyə çağırması, peyğəmbərlərin vəhyə əsasən olan dəvəti, yəni burada peyğəmbərlər Allahın göstərişi ilə insanlara haqq yolunu göstərirləri görürük. Lakin insanların bir qismi buna baxmayaraq peyğəmbərlərə inanır, digər bir qismi isə inanmır. Bir başqa izah versək, axirət və qiyamət günü mövzusunu ələ alıbdır surə. Yəni axirət həyatının reallığı insanları xəbərdar edir ki, eyni zamanda insanlara xəbərdar edir ki, Quran bu dünyada etdikləri əməllərə görə ya biz mükafat alarıq, ya da ki, cəza. Daha sonra insan psixologiyasından və sınaqlar haqqında qısa belə toxunuşlar edibdir. Yəni insanın çətin anlarında Allaha yönəldiyini, lakin rahatlıq tapanda Allahı unutduğunu bizə çatdıran qısa mesajlar var. Və eyni zamanda bizə Allaha sadiq qalmağı təklif edir. Bu aspektdən yanaşsaq. Daha sonra Yunus peyğəmbərin qövmü surədə qövmü haqqında danışılır. Yunus peyğəmbərin onlar əvvəllər azğınlıq edirlər, daha sonra isə tövbə edirlər və burdan da o nəticəni əldə edə bilir ki, Allah mərhəmətli olduğuna görə tövbələri qəbul edir. Ümumi nəticə bu surə Allahın varlığını, birliyini qəbul etməyi, peyğəmbərlərin gətirdiyi xəbərlərə səmimi şəkildə inanmağı və eyni zamanda axirət hazırlığı görməyi və Allahı unutmayıb ona yönəlməyi tövsiyə edir. Yəni surə haqqında qısa bilgi belə verə bilərəm. Demək, Yunus surəsi 3-cü ayə deyir ki, əziz və möhtərəm Allah. Yalnız onun icazəsindən sonra, burada şəfaət ayəsi gəlir. Gəlin bunu oxumayım, çünki şəfaət özü bir uzun bir bəhsdir və düşünürəm ki, videonun vaxtından çox olar. Və də biraz da qalmaqallı bir bəhsdir. Ona görə də heç toxunmayaq bura. Yunus 5-də Əziz Allah belə buyurur. Günəşi işıqlı, ayı nurlu edən, illərin sayını, hesabını biləsiz deyə onun mənzillər müəyyən edən odur. Allah bunları ancaq haqq olaraq yaratmışdır. Ümumiyyətlə, Quran-ı Kərimdə səma haqqında, səma, ay, günəş, ulduzlar, yəni astronomik bilgiləri əhatə edəcək, bizlərə öyrədəcək belə kiçik açar sözlərdən ibarət fikirlər, bilgilər veribdir. Onlardan da biri də bax budur ki, düşünürəm ki, bunun özündə də astronomik bilgilər yatır. Daha sonra 11-də, Yunus 11-də deyir, əgər Allah insanlara istədikləri xeyri tez verdiyi kimi şəri də tez versəydi, əlbəttə onların əcəli
tez çatmış olardı. Quran, Quran bu ayəsinə baxanda biz görürük ki, nə görürük? Burada Allahın əslində bizə olan rəhmət və sevgisini görürük. Niyə? Çünki deyir ki, əgər deyir, insanlara istədikləri xeyri tez verdiyi kimi, buradan başa düşürük ki, biz Allahdan xeyir istədikdə o xeyrə tez cavab verir. Buradan bunu anlamış oluruq. Sonra deyir ki, şəri də tez versəydi, əlbəttə onların əcələ çatmış olardı. Şər nədir? Şərin verilməsi nədir? Yəni, insanların səhv əməlləri, nankorluğu, Allaha üz döndərmələrinin nəticəsidir də şər əməl. Yəni, baxırıq ki, surə deyir ki, Allah sizin istədiyiniz xeyirlərə tez cavab verir, amma etdiyiniz ədəbsizliklər, ona qarşı etdiyiniz hörmətsizliklərə tez cavab vermir. Səbirlidir. Bu bir yerdə xoş xəbərdir, bir yerdə də yox. Yəni ki, Allah həqiqətən də bizi sevir, dostlar. Sonra 12-də deyir ki, insana bəla üz verdikdə, uzananda da, oturanda da, ayaq üstə olanda da o bizi çağırır. Bu bəlanı ondan sovuşdurduqda isə sanki ona üz vermiş bəladan ötürü bizi çağırmamış kimi keçib gedir. Həddi aşanlara etdikləri əməllər beləcə gözəl göstərildi. Demək, ayəyə baxanda nə görürük? Görürük ki, insanın başına bir problem gələndə o problemin nəticəsində hər an, bax deyir, uzananda, oturanda, ayaq üstə də olanda da neyinir? Bizi çağırır. Yəni, insan sıxıntı içində hər an Allahla danışır və kömək istəyir. Sıxıntıda hər an beyni mənəvi duyğulara yönəlir. Amma elə ki, o sıxıntı aradan gedir, insan elə bil ki, nə deyir? Elə bil ona verən Allah olmayıb, o qədər Allahı çağırmayıb. Yəni unudur. Bəzən dediyi qurbanları, verəcəyi sədəqələri, qəlbində Allahla öz arasında bağladığı əhd peymanı unudur. Və bu da yəni insanın xarakterinin zəifliyinə və bir parçası olduğuna bir sübutdur, dostlar. Daha sonra bizim gözəl Hud surəmiz 21-də yenə bir maraqlı bir mövzuya toxunur. Deyir ki, şübhəsiz ki, elçilərimiz mələklər qurduğunuz hilələri yazırlar. Şübhəsiz ki, elçilərimiz mələklər qurduğunuz hilələri yazırlar. Yəni bizim beynimizdə, ağlımızda, qəlbimizdə nə keçirsə, bir sözünə, bir nə bilim, hərfinə qədər, niyyətimizə qədər hər şey yazılır. O içimizdəki hilə varsa, nəsə hiləgər insan tutaq ki, Quran oxuyursa, o bundan çəkinə bilər ki, mən birinə hilə işlətmək istəyirəm, amma həmin hiləmi həqiqətən Allah yazır mənim əməl dəftərimə. 25-də isə deyir ki, Allah əmin-amanlıq yurduna, yəni cənnətə çağırır və istədiyini doğru yola yönəldir. Allahın Quran-ı Kərimdə bizə nazil etdiyi ayələrdən onun bizdən istədiyi müəyyən şeyləri görürük ki, deyir, bunu et, bunu etmə, qohumluq əlaqələrin kəsmə, namaz qıl, zəkat ver. Yəni də bir çox məsələlər var ki, Allah-Teala onu öz dininin şəriətinə, bənd gətiribdir. Və bu nə üçündür? 25 bu məsələni açıqlayır ki, Allah əmin-amanlıq yurduna çağırır. Yəni Allahın bizə mesajı, istəyi, ayələr, peyğəmbərlər əslində bizi cənnətə çağırmaq üçün, bizim özümüz üçün olan bir gözəllikdir, xeyirdir. Və daha sonra 30-da isə, Yunus 30-da deyir ki, orada hər kəs keçmişdə törətdiklərinin acısını çəkəcəkdir. Yəni, insan ona görə acı çəkəcək ki, dostlar, onu qayıdıb düzəldə biləcək bir şansa sahib olmayacaq. İnsan hər hansısa bir acı çəkəndə, hər hansısa bir səhv qərar verəndə, müəyyən zaman içərisində müəyyən şeylər baş verib onu düzəldə bilir. Tövbə yolu ilə mı, o problemi aradan qaldırmaqla mı? Amma insan artıq axirət yurduna keçid edəndə həmin o səhvi düzəldə bilmir.
və onun acısı acıların ən acısı olur ki, kaş hətta bir yerdə oxumuşdum ki, insan deyir ki, insan bu dünyanı tərk edərkən ən çox darıxacağı şey onun dünyadakı acılarla imtahan olunması olacaq. Çünki axirətdə artıq o əməllərinin müqabilinin görəcək ki, yaxşının da pisinin də nə ilə ona rastlaşacaq və ona görə onun o peşmançılığı 1-ə 1000 olacaq ki, kaş o çətinliklərin öhdəsindən gələrdim, dözərdim və yaxud da daha çox yaxşılıq edərdim və daha çox Allaha bağlı olardım kimi. Yəni onun o acısı əzaba bərabər olacaq həqiqətən. Ki Quran deyir, orada hər kəs keçmişdə törətdiklərinin acısını çəkəcəkdir. Hər kəs. Sonra 36-da deyir ki, şübhəsiz ki, zənn həqiqəti heç cür əvəz edə bilməz. Onların əksəriyyəti də zənnə qapılırlar. Yəni, insanın zənn etməsi, bir şey doğru bilməsi ilə zənnin arasında fərq var. Doğru hər zaman doğrudur. Zənn isə həqiqətən doğrudan uzaqdır. Buna misal olaraq da suizəni də gətirə bilərik ki, suizən bir çox insanın etdiyi bir səhvdir. Hansı ki, Peyğəmbər sallallahu hədislərinə baxanda suizəni kifayət qədər qınayıbdır, uzaq durmamızı istəyibdir. Daha sonra 40-da deyir ki, içərilərində bu Qurana inananlar da var, inanmayanlar da var. Rəbbin fitnə fəsad törədənləri daha yaxşı tanıyır. Və daha yaxşı tanıyır. Ola bilər ki, mən möminlərin yanında, dindən danışanların yanında Allaha inandığımı, Quranın Allah kitabı olduğunu, nə bilim, İslamın gözəl dəyərlərə sahib olduğunu danışıb deyə bilərəm. Amma içimdə tək qalanda və yaxud da mənim ağılımda bir dostla, qohumla, ailə üzvümlə oturanda, onda mən deyə bilərəm ki, əşi, boş-boş söhbətlərdirlər də, edirlər. Kim bilir, kim oradan gəlib? Bəlkə də o kitab da Peyğəmbərin özü yazdığı kitabdır, deyirlər. Əgər belə deyən varsa, deyənimiz varsa, bilək ki, bilməliyik ki, Allah deyir ki, yəni tanıyıram sizi. İnananı da tanıyıram, inanmayanı da. Daha sonra dostlar, 41-də bir maraqlı mövzuya toxunur. Deyir ki, əgər səni yalancı hesab etsələr, de, mənim əməlim mənə, sizin əməliniz sizə aiddir. Siz mənim etdiyim əməldən uzaqsınız, mən də sizin etdiyiniz əməllərdən uzağam. Burada əslində bir tolerant bir yanaşma var. Məsələn, insanlar bir-birini dinə dəvət edəndə, xüsusən də bu təbliğatçılara aiddir. Xüsusi baskı qururlar və yaxud da bir ateistlə bir dindarın söhbətini götürək. Bir yerdən sonra onlar bir-birini az qala boğub öldürəcəklər. Quranın tərbiyə metoduna baxanda isə bunun əksini görürük. Quran burada deyir ki, bax, Peyğəmbərin insanlarla danışıq metoduna baxın. Deyir ki, əgər səni yalançı hesab etsələr, de, yəni Peyğəmbərə Allah öyrədir. Ki, belə deyin, mənim əməlim mənə, sizin əməliniz sizə. Yəni, çox rahat. Və siz mənim etdiyim əməldən uzaqsınız, mən də sizin etdiyiniz əməldən uzaqam. Yəni, Allahın Peyğəmbərinin müəllimi Allah idi, bizim də müəllimimiz Peyğəmbərdir. Və kitab da bizə bizim Peyğəmbərimizin əməllərini sadalayan, sıralayan bir nemətdir ki, Qurandan biz o tərbiyə metodlarını götürə bilirik, dostlar. 44-də deyir ki, həqiqətən Allah insanlara əsla zülm etməz. Lakin insanların özlərinə zülm edər. Çox maraqlı bir ayədir. Yəni, insan öz-özünə necə zülm edə bilər ki? İnsan öz-özünə o zaman zülm edir ki, onun qarşısına doğru və yanlış çıxır, o öz nəfsinə, öz tələskənliyinə görə yanlışı seçir və yaxud da zövqü tez keçən bir şey seçir və yaxud da uzaq görən davranır və yaxud da ki, tənbəllik edir. Bu da onun özünün özünə edəcək pislikdir.
və o pisliyi də özü seçir. Çünki bizim daxili peyğəmbərimiz var. Hər kəsin daxili peyğəmbəri var. Onun da adına ağıldır. Peyğəmbərimiz deyir ki, biri var hər əsrə gələn peyğəmbər, biri var ki, hamının içində olan peyğəmbər. Onda soruşurlar ki, ya Rasulullah, o nədir? Deyir, vicdan, ağıl. Yəni ağıl bizim daxili bir peyğəmbərimizdir. Və onun vasitəsilə biz nə edirik? Onun vasitəsilə biz dostlar onu sustururuq onun səsini və biz özümüzə pislik seçə bilirik, özümüzə zülm edə bilirik. 45-də isə deyir, Allah onları bir yerə toplayacağı gün sanki dünyada və yaxud qəbirdə gündüzün ancaq bir saatını qalmışlar kimi bir-birlərini tanıyacaqlar. Yəni ayə bizə deyir ki, bu dünya həyatı çox qısa olan bir həyatdır. Yəni bu qısa olan bir həyata görə də əbədi olan həyatını, verimli olacaq bir həyatını məhv eləmə. Bu bir günə bərabərdir. Baxın, deyir, qəbirdə gündüzün ancaq sanki dünyada və yaxud qəbirdə gündüzün ancaq bir saatını qalmışlar kimi bir-birlərini tanıyacaqlar. Hətta gündüzün bir saatını deyir, aman Allah. Yəni bu qədər qısa bir vaxt. İnsan idrak edəndə həqiqətən belə çox təəccüblənirəm. Sonra 54-də dostlar deyir ki, əgər zalım olan hər kəs yer üzündə olanların hamısına sahib olsaydı, mütləq ki, onu əzabdan qurtarmaq üçün fidyə verərdi. Onlar əzabı gördükdə dərindən peşman olarlar. Bax dostlar, zalım kimdir? Zalım başqasının hüquqlarını qəsb eləyəndir. Zalım işçinin pulunu verməyəndir. Ola bilər zalım dövlət başçısıdır. Zalım valideyndir. Başqalarının malını, mülkünü, əməyini qəsb edərək özünə mal dövlət yığan insan da zalım budur. Zülm edir də ətrafdakının haqqını tapdadır. Bax o insan axirət həyatında artıq o əməlinin ki, müqabilini görəcək. O zaman deyir ki, dünya həyatının hamısını vermək istəyər. Ki, 54 onu bizə deyir. Görün, nə boyda böyük bir mesajdır ki, yəni bu dünya həyatında bütün qanlar niyə tökülür? Əsrlərdir müharibələr, nə bilim, hər bir şeylər bu dünya nemətlərinə görə olur da. Və Quran deyir ki, insan o dünyada o veriləcək əzabı görəndə kaş düşünəcək ki, kaş bunun hamısını verərdim, amma mənə yaxın durmazdı bu əzab. Ona görə həqiqətən o Quranı tez-tez oxumaq gərəkdir ki, insan onun belə dünyaya bağlı olan acgözlüyünün belə ipini yığa bilir. Yəni insan bir də xatırlayır ki, dünyadakı nemətlər həqiqi sahibi mən deyiləm, mülk Allahındır. Bir də ki, doğrudan da buna bağlanmaq o qədər də mənə fayda verən bir şey deyil. Yəni insan istər-istəməz Quranla çox belə iç-içə olanda özünü tərbiyə edə bilir dostlar. Sonra 57-də deyir ki, ey insanlar, Rəbbinizdən sizə bir öyüd, nəsihət, kökslərdə olana bir şəfa, möminlərə doğru yol göstəricisi və mərhəmət gəlmişdir. Yəni dinimiz, kitabımız haqqında gör nə gözəl Allahdır, əziz Allah deyir ki, sizə öyüd bir nəsihət, kökslərdə olanlar şəfa. Öyüd nəsihət nədir? Ağlımıza olan bir nemətdir. Yəni ağlımızı işıqlandıran. Kökslərdə olana şəfa nədir? Qəlbimiz. Yəni qəlbimiz və ağlımızı durulaşdıran, düzəldən, agah hiss etdirən, gördürən bir kitab gəlib dostlar. O deyir, möminlərə doğru yol göstərici və mərhəmət gəlmişdir. Yəni, mömin olmaq istəyən Qurandan yapışar. Mömin olmaq istəyən Qurani bir həyat sürər. Sonra 61-də deyir ki, sən hər hansı bir işdə olsan, Quranda nə oxusan, siz nə iş görsəniz, başınıza ona qarışırkən biz sizə şahid olarıq. Yəni, bizim hal-hazırda baxın, indi mənim oxuduğum bu Quran və yaxud da bunu paylaşacağım bir vaxt və yaxud da bunu sizin dinləyəcəyiniz vaxt nə
edirsinizsə, deyir ki, Qurandan nə oxusan, siz nə iş görsəniz, başınız ona qarışarkən biz sizə şahid olarıq. Yəni hər bir anımıza Allah şahiddir. Bu anımıza da, bu səsi dinləyənlərin anına da və mənim indi səs dediyim anıma da Allah şahiddir. Subhanallah. 67-də isə deyir ki, gecəni rahatlanmanız üçün yaradan, gündüzü də ruzi qazanmanız üçün işıqlı edən odur. Baxın, burada əslində belə subliminal mesaj da sanki var. Bax, deyir ki, gecəni rahatlanmanız. İnsan nə zaman rahatlayır? İnsan yuxuda olarkən, yatarkən, öz həyat yoldaşı ilə bir yastığa baş qoyarkən, bədəni, emosional, fiziki rahatlıq tapdığı yer gecədir. Yəni demək ki, gecəni çox oyaqda qalmamaq lazımdır. Gecənin normal yuxusu lazımdır. Yəni sənin rahat bir insan olman üçün gecə yuxun lazımdır. Daha sonra dostlar, ki bunu da deyim, Quranın müxtəlif ayələrinə, surələrinə baxanda biz oradakı azan insanlar, istər dövlət başçıları olsun, istər peyğəmbərləri qəbul etməyən insanlar olsun, əsas onların belə fikri, azma səbəblərini Quran bizə təkəbbürü göstərir ki, onlar təkəbbürlü davrandılar peyğəmbəri qəbul etmədilər, özlərindən olmadığına görə qəbul etmədilər və yaxud da ki, sadə gördülər, qəbul etmədilər də. Yəni Quranın çatdırdığı mesajların içində də təkəbbür var ki, insanların bir çoxunun azması da, Allah dostlarını qəbul etməməsi də, Allahın ayətlərinə qulaq vermək istəməməsi də kibirlərinə görə, təkəbbürlərinə görədir. Deyir ki, 75-də onların arxasınca Musanı, Harunu, Fironu və onun əyanlarını yanına açıq aydın dəlillərimizlə elçi göndərdik. Lakin deyir, onlar təkəbbürlük göstərdilər. Onlar günahkar bir tayfa idilər. Yəni kibrin, təkəbbürün günaha aparacağını, günahın əsas səbəblərindən də biri təkəbbür olduğunu bizə göstərən ayələrdir. Daha sonra 85-də və 87-88-də belə kiçik-kiçik dualar var. Ki, Quranın bir çox yerində bu dualara rast gəlmək olur. Ya peyğəmbərlərin dilindən, ya sadə insanların dilindən, ya Allahın bizə öyrətdiyi bir dualar var ki, düşünürəm ki, onu bir yerə not eləyib namazda dilimizə gətirmək və yaxud da həyatımız boyu dua etmək istədikdə Qurandan çıxarılmış dualarla etmək, düşünürəm ki, daha yaxşı olar. Deyir, ey Rəbbimiz, bizi zalım qövmün əlində sınağa çəkmə. Sonra deyir, və bizi öz mərhəmətinlə kafir qövmün əlindən qurtar. Evlərimizi namazgah. Demək, burada iki dənə bir məsələ var. İki məsələ odur ki, bir zalım qövmün əlindən sınağa çəkilmək, düşünürəm ki, həqiqətən də çox ağır bir şeydir. Ki, bu günləri Çinin Uyğur müsəlmanları, Fələstində olan müsəlmanlar, Bosniyadakı olan müsəlmanlar, yəni məsələn bizim özümüzün də 1-ci Qarabağ müharibəsində ermənilər tərəfindən zülmə məruz qalmışıq da. Yəni o müsəlman toplumların zalım qövmün əlindən necə əziyyət çəkdiyini biz tarixdə görmüşük ki, bu çox bir acı bir şeydir. Orada insanlar, qadınlar, kişilər məhv olurlar, həyatları, taleyləri, evləri, eşikləri, yəni sözün əsl mənasında məhv olurlar. Bu bir zülmdür və bu o qədər önəmli bir şeydir ki, dua halına düşübdür Quranda ki, deyir ki, bizi zalım qövmün əlindən sınağa çəkmə. Daha sonra 87-də Musa əleyhissalamın demək qardaşının dediyi bir söz var. Deyir ki, evlərinizi namazgah edin və namaz qılın. Yəni evlərinizi namazgah edin və namaz qılın. Evlərimizdə qılınan namaz, o evin namazın
namaz üçün xüsusi güşə, namazı daim evimizdə qılmağımız üçün bir şeydir, adı nədir, göstəricilərdən biridir. Düzdür, yəni burada Musa əleyhissalamın qissəsindən söhbət gedir, amma Quran elə bir kitabdır ki, Adəmdən düz son peyğəmbərə qədər, milçəyindən tutmuş, nə bilim, böyük balinasına qədər bizə misallar çəkir və onlardan deyir ibrətlər var, götür. Və biz də bu qissədən özümüzə götürdüyümüz ibrət odur ki, bir insan, bir möminə qadın, bir mömin kişi evinin namazgaha çevrilməli. Namazgah nədir? Orada Allah xatırlanacağı, ibadətlərin hər gün olunacağı bir yerdir dostlar. Daha sonra həqiqətən deyir, insanların çoxu ayələrimizdən xəbərsizdir 92-də. Baxın, həqiqətən insanların çoxu ayələrimizdən xəbərsizdir ki, mən artıq 5 ilə yaxındır ki, Ramazan ayında xətimləri Azərbaycan dilində edirəm. Səbəblərindən də biri, mən ilk dəfə xətmə Azərbaycan dilində eləyəndə başa düşmüşdüm ki, Qurandan xəbərsizəm mən. Quranın yalnız ərəbcə oxumaq həqiqətən Qurandan xəbərsiz qalmaq deməkdir. Quranda çünki çox sadə fikirlər, şəri məsələlər, nə bilim, göydən, yerdən, axirətdən, Adəmdən, peyğəmbərdən, o qədər fərqli bilgilərdən danışan bir kitabdır ki, mən bu boyda maraqlı bir kitabı heç başa düşmədiyim dildə oxuyub qutararamsa, özdə hansı vaxtda Ramazan ayında, hansı vaxtda ki, Quran o ayda nazil, Quranın ayı deyilən bir ayda mən Quran oxuyub amma başa düşmürəmsə, o zaman o Quran niyə oxunur ki? O zaman o Quran niyə xətm olunur ki? Baxın, deyir, həqiqətən də insanların çox ayələrimizdən xəbərsizdir. Ancaq insanlar ayələri Azərbaycan dilində oxumağa adət etsələr, məsələn, xətimləri Azərbaycan dilində oxumağa adət etsələr, düşünürəm ki, yəni həqiqətən də insanların çoxu ayələrimizdən xəbərsizdir mesajı bizə bir daha xatırladır ki, ayələri oxuyarkən başa düşək, ayənin mesajının nə olduğunu anlamaq istəyək, cəhd eləyək öyrənməyə. Belə. 95-də isə deyir ki, Allahın ayələrini yalan sayanlardan da olma, yoxsa ziyana uğrayanlardan olarsan. Bizə xəbərdarlıq edir ki, yəni Allahın ayələri nədir? Həm də şəriət hökmləridirlər də. Onları yalan sayma. Məsələn, bəzən görürsüz, söhbət edərkən qohum məclislərində, dost məclislərində yaşlı ailə fərdlərimiz bunu rahatlıqla deyə bilir ki, əşi boş bir şeydir. Biraz içki ilə heç nə olası deyil, deyir. Nə bilim, Adəm peyğəmbər boş bir şeydir. Bunlar hamısı Quranın ayələrini dolayısıyla yalan saymağa gətirib çıxarır. Ki 95 deyir ki, Allahın ayələrini yalan sayanlardan olma, yoxsa ziyana uğrayanlardan olarsan. Bilmədiyin şey haqqında danışmayırsan. Yoxsa sənin o bir kəlmə sözünlə sən dinindən, İslamdan çıxarsan. Necə ki, insan bir kəlmə sözü ilə İslama daxil olur, eləcə də bir kəlmə sözü ilə dindən çıxa bilərsən. Çünki ehtiyatlı davranmaq lazımdır. Sonra 101-də deyir ki, görün göylərdə və yerdə nələr var. Ya, nə gözəl bir ayədir. Düzdür, Quranın bütün ayələri gözəldir, amma estetikliyə bax, deyir, görün yerdə və göydə nələr vardır, deyir. Yəni, bizə göyü, yeri öyrənməyə belə təşviq edən bir ayədir həm də. Daha sonra möminləri xilas etmək bizə vacibdir, deyir 103-də. Bu bir növ düşünürəm ki, müjdə ayəsidir. Əgər mən mömin sifətini öz həyatıma tətbiq edirəmsə, Quranda möminlərin sifətləri var, yaşam tərzləri haqqında ayələr var. Mən onları öz həyatıma tətbiq edirəmsə, demək ki, möminəm. Və onun
və onun tətbiqi mənə nə verəcək? Onun tətbiqi mənə onu verəcək ki, mən Allahın məni xilas etməsinə, çətinliklərdən çıxartmasına səbəb olacaq dostlar. İnşallah, inşallah. Sonra 108-də deyir ki, kim doğru yolu getsə, xeyri onun özünə, kim də azğınlığa düşsə, ziyanı onun öz əleyhinə olar. Mən sizi qoruyan deyiləm. Deyir. Rəbbinizdən bir haqq gəlmişdir və Peyğəmbərin sözüdür. Yəni, sənin yanında Peyğəmbər də olsa, sənin qonşun Peyğəmbər də olsa, o sənə qonşudur deyənə, o sənə söz deyib dedi, səni qoruyası deyir ki, sən onun sözünü seçməyin, həyatına tətbiq etməyin öz ağlına qalan bir şeydir. Yəni, Quranda belə gündəlik eşitdiyimiz bəzi fikirlər var, nə bilim podkastlarda life coachlar falan deyir ki, insan öz-özünə qurtarar, insan özü-özünü həkim olar, insan özü-özünü yaradar, kimi fikirlər. Yəni Quran da bunu bir növ deyir. Deyir ki, nə deyir? Kimdir xeyri özünə, kim də azğınlığı edərsə özünə etmiş olar da, ziyanı özü düşmüş olar, xeyri özü əldə etmiş olar. Yəni əldə etdiyimiz hər bir şey, istər uğur olsun, istər zərər olsun, bizim öz əllərimizlə qazandığımız bir şeydir. Bəzisini biz görürük, bəzisini də görmürük dostlar. Belə Hud surəsinin Yunus daha doğrusu surəsinin məğzi buydu. Düşünürəm ki, maraqlı olan ayələr seçib sizin üçün danışdım dostlar.